kanalıma xoş gəlmişsiniz. Bilirsiniz ki, məktəblərin açılmasına az bir müddət qalıb və mən də bu səbəbdən dərs etməyinizi daha məsul hala necə gətirə biləcəyinizi sizlərlə paylaşmaq istədim. O zaman gəlin başlayaq. 1. Masanı səliqəli tut. Masanı səliqəli tutmaq daha səliqəli çalışmaqla birlikdə diqqətini dərsə verməyini də yanında gətirir. Həm də dərs etmək lazım olduqda, masan əgər səliqəli olsa, o zaman təbii ki, səliqəsi salındakından daha çox dərs oxumaq istəyəcəksən. 2. Telefonda istifadə etmədiyin tətbiqləri sil. Bunu edərək həm telefonda yer açmış olacaqsan, həm də istifadə etmədiyin və ya sənə heç bir yararı olmayanlardan qurtulmuş olacaqsan. Bunun yerinə sənə faydalı olan tətbiqləri yükləyə bilərsən. Bu tətbiqlər sizə dərs edən zaman dərsdən başqa amillərə başınızın qarışmamasının, dərsdən yayınmağınızın qarşısını alır. Belə tətbiqlər misal olaraq Forest, Pomodoro, Tongo, Foxtudu və s. Məsələn, mənim burada istifadə etdiyim tətbiq Tongo adlı ingilis dilini öyrənmək üçün olan bir tətbiqdir və burada olan müxtəlif kitabçıqlardan müəyyən məqalələr oxuyub, orada bilmədiyiniz sözləri qeyd edib, daha sonra oradan çalışa bilirsiniz, burada göstərdiyim kimi. Həmçinin burada özünün dərsləri də var. Çox yaxşı bir tətbiqdir, sizə də tövsiyə edirəm. İkinci tətbiq isə Foxtudu-dur. Foxtudu da sizin dərsdən başqa amillərə başınızın qarışmaması üçün düzəldilmiş Pomodoro texnikası ilə istifadə olunan bir tətbiqdir. Bu tətbiqdə gün içərisində etmək istədiyiniz dərsləri və s. yazırsınız. Sonra isə 25 dəqiqəlik bir vaxt ərzində bunları edirsiniz və 5 dəqiqə isə sonrasında bir qısa tənəffüs verirsiniz. Pomodoro texnikası. Pomodoro texnikasını bəlkə də eşitmişsiniz. Bu texnikanı dərs etmək və ya başqa bir diqqətinizi toplamaq ehtiyacı duyduğunuz hər hansı iş zamanı istifadə edə bilərsiniz. Pomodoro texnikası 25 dəqiqə dərs, 5 dəqiqə istirahətdən ibarətdir və sizin bu qısa müddət ərzində diqqətinizi işə cəlb etməyinizə yardımcı olur. Hətta bunun üçün xüsusi tətbiqlər də var. Onları da istifadə edə bilərsiniz. Ya da deyək ki, hər hansı bir tətbiq yükləmək və s. istəmirsiniz bu Pomodoro üçün. O zaman da sizin üçün YouTube-da minlərlə video var. YouTube-a ya ingiliscə study with me və ya azərbaycanca mənimlə dərs et, mənimlə çalış, türkcə benimlə çalış və s. tipdə müxtəlif dillərdə nə dildə istəyirsinizsə yazanda burada göstərdiyim kimi belə videolar çıxır. Mən daha çox öz videolarımda da sizə göstərdiyim Tonguç Akademinin videolarından istifadə edirəm bunu edərkən. Tonguç Akademinin belə study with me və ya müxtəlif siniflər üçün müxtəlif cür dərsləri var. O kanalda çox yaxşıdır. Düzdür, dərsləri Türkiyənin təhsil sisteminə görədir, lakin özünüzə görə dərslər də tapa bilərsiniz. Məsələn, riyaziyyatdır, biologiyadır, kimyadır, ingilis dildir. Və bu kimi dərsləri Tonguç Akademinin kanalından edə bilərsiniz. Növbəti maddə dərs etmədən qabaq özünə plan hazırladır. Plan hazırlamağın sizə çox faydası olacaq. Çünki planı hazırladığınız vaxt səhər oyananda və ya dərs etməyə başlayacağınız zaman hansı işləri və ya dərsləri edəcəyiniz sizin qarşınızda olur. Plansız olduğunuz gün isə yazı masanızın başına oturduğunuz zaman görəsən bugün hansı dərs edim deyə fikirlər sizi bəlkə də dərs etməkdən soyutacaq. Növbəti maddə gələcək planını hazırlamaqdır. Sizi dərsdən soyudan bir digər şey isə plan hazırlayan zaman gerçəkçi olmamağınızdır. Yəni, edə bilməyəcəyiniz planlar qurmaq sizi motivasiya etməkdən çox dərsdən soyudacaq. Məsələn, 1000 test et, yazmayın. Yazın ki, 100 test et və ya daha az və ya daha çox. Və bəlkə də bu 100 test etdikdən sonra biraz da çox test etmək istəyəcəksiniz. Məsələn, məndə bəzən elə olur ki, 100 test etdikdən sonra biraz da həvəslənirəm və daha çox test etmək istəyirəm. Növbəti maddə dərs edərkən not tutmaqdır ki, dərs edərkən not tutmağın sizə böyük bir yararı olacaq. Çünki not tutmaq sizin öyrəndiyiniz mövzunun əsas hissələrinin yadınızda daha güclü qalmasına imkan verir. Və rəngli qələmlərdən, post-itlərdən, dərs oxuyarkən sizi həvəsləndirəcək əşyalardan istifadə edin. Məsələn, bu highlighter da ola bilər, yəni işarətləmək üçün olan fosforlu qələm
və ya dərs kitabının qırağına yazdığınız balaca, amma səliqəli bir şəkildə yazılmış not da bu vəzifəni daşıyır. Bir sonraki maddəmiz dərs edən zaman sizi narahat etməyəcək musiqilər açmağınızdır. Dərs edən zaman sıxıldığınızda belə musiqilər açmaq sizin həm dərsi maraqlı etməyinizə, həm də dərsdən çox da sıxılmamağınıza səbəb olur. Amma musiqi dinləyərkən sözsüz olmasına fikir verin. Çünki sözlü musiqilər fikrinizi dərsə yönləndirməkdə çətinlik çəkməyinizə səbəb ola bilər. Son maddə isə planınızı bitirdikdən sonra özünüzü mükafatlandırmağınızdır ki, bu özünüzə vaxt ayırmaq ola bilər. Sevdiyiniz bir filmə, kinoya baxmaq və ya sevdiyiniz bir kitabı oxumaq ola bilər ya da ailənizlə vaxt keçirmək. Özünüzə yararlı olacaq videolar və ya filmlər də izləyə bilərsiniz. Beləliklə, həm istirahat etmiş, həm də özünüzü inkişaf etdirmiş olacaqsınız. Videoma baxdığınız üçün çox təşəkkür edirəm. Əgər videonu bəyəndinizsə, like atıb abunə olmağı və bu videonu müxtəlif platformalarda paylaşmağı unutmayın. Gələn videolarda görüşənə dək, sağ olun, salamat qalın.